Bugün yenidə Nərimanov rayonu Xanşinski küçəsi 33 ünvanda yaşayan sakinlərin narazılıqlarını nəzərə alaraq həmin ünvanda olduq. Ərazidə tikinti apardığı iddia olunan Euro 4 şirkətinin məsul şəxsləri olsa da, onlar heç bir açıqlama vermək istəməyərək kameralarımızdan yayınlaşdırılmış. İstəmirlər, dayandırıldı, çox sağlıq. Yəni bölmədə rəhbər mənəm, deyib. Dayandırılmır, qardaş, qaçır, qaçma. Fəhlələrin hamısı oradan, çək eləsə fəhlələri. Qazıntı quraşdırma işi apara bilməz. Hələ büyük mənim əlimdən alıb oxuyur kağızı. Onlar kağız oxumur ki, icra hakimiyyətindən gələn kağızı belə eləyib tullu ilə bir küncə. Qardaş, fəhlələrin hamısı buradadır. Bu dəqiqə tişinti gedəcək, gözləyirlər ki, sizin getməyinizi. Oğruncaq tişinti aparırlar. Əgər bu qanunu tikirsə, niyə 102 gələn kimi qorxusundan qaçır bizlərin? Qanunla olsa bağlanmaq. Qayda qanunsa, halı bunların birini niyə tapa bilmirsiniz? Qanunsa, gətsin kağız çoxuzu bizim də gözümüzə soxsun, aparsın bütün rəhbəriyə də qoysun ki, biz qanunla tikirik. Deməli, qanunsuzdur ki, xəlbətə hərəsi bir deşəyə girdilər. Qanunsuz kamazlar hamısı qaldı, deyəm? Hani burada qayda qanunla görsə bizim başımızı yarar. Qanunla olsa durar orada, işləyər də. Hərəsi bir diyərdə niyə gizlənir? Qanunsa niyə qaçır? Hamısı gəlsin cavab versin, deyəsin. Gəlsin cavab versin. Mən bu aktivdən məlumat verdim, bayaq özünüzü rəhbər kimi. Çəkin. Yox, məsul şəxsiz də, buyurun. Məsul şəxsiz deyilək. Kanal 13 olaraq hər iki tərəfin məsələyə aydınlıq gətirilməsini istəsək də, bununla bağlı Euro 4 şirkətinin əməkdaşları açıqlama verməkdən çəkindi. Ərazidə olduğumuz zaman Nərimanov rayon 16-cı polis bölməsinin sahə müvəkkili Canaliyev Seyran tikinti aparılan əraziyə gələrək tikintinin qeyri-qanuni aparıldığını bildirdi. Əgər bu deyir qanunu işləyirəm, qanunu desə, boyda işi dayandıra bilməz həyatı boy. O bizi evimizin içində öldürürsə, o bizi heç kimi saymaz et. Deməli, qanunsuzdur. Bu %100 faktdır, şahidsiz. 1, 2, 3, 4, ikisi də çöldə 6 dənə kamazı dayandırdı yanmayana ki, bugün mən işləməyəcəm, sabah da icra hakimiyyətində biz gəlir. Əlimdə kağız var, indi gedən həyatda göstərəcəm sizə ki, icra hakimiyyətində dünən gəlib, qazıntı quraşdırma işi yol verilməzdir. Sonradan Euro 4 şirkətinin işçisi çəkiliş aparan əməkdaşlarımıza peşə fəaliyyətinə mane olmağa və şiddət göstərməyə başlayıb. Bax, o qiymət danışır, gəlir şirkətdə başlayıb, ələ salıb olar. Baba, o gedir, arxasını çevirib gedir. Gəlir, gəlir. Qardaş, onu seçir, özdə sənin ixtiyarın yoxdur. Daha sonra ərazidəki texnikalar tikinti ərazisini tərk etdi. İndiyə qədər kamazlar, 5 dənə kamaz buradaydı. Gəldi çəkilişə, kamazlar çıxdı, getdi, traktorda dayandı. Bu iş dayandırıldı. Qanundursa, bu iş niyə dayandı? Qanunla deyən, olunan iş. Qanun yox, qanunla deyil axı bu. Hamıza minnətdarlığımızı bildiririk, təşəkkürümüzü bildiririk. Bax, gəldiniz, siz də gəldiniz, gördülər. Gördüyünüz kimi bayaqki 6 kamazdan biri də qalmadı. Əgər bu qanunu işləyirdisə, biz bunlara yalan deyirsə, şər atırıqsa, hanı bunlar?